2001-ci ildən başlayaraq 2018-ci ilin dekabrına dək Azərbaycan Dövlət Neft Fonduna Azəri Çıraq Günəşli Yatağında hasil edilən neftin satışından 137 milyard 446 milyon dollar daxil olub. Bu barədə Dövlət Neft Fondunun məlumatında deyilir. Mənbənin məlumatına görə bu ilin 11 ayında Azəri Çıraq Günəşli Neftinin satışından fonda 8,96 milyard dollar daxil olub. Bu ilin 11 ayında Şahdəniz yatağından qaz satışından gəlirlər 222 milyon dollar təşkil edib. 2007-ci ildən başlayaraq bu yataqdan qaz və kondensat satışından gəlirlər 506 milyon dollar təşkil edib. 10 dekabr Beynəlxalq İnsan Hüquqları Günü ərəfəsində Azərbaycan Siyasi Məhbusların Azadlığı uğrunda Hüquq Müdafiə Təşkilatı siyasi məhbusların yenilənmiş siyahısını açıqlayıb. Qurumun həm təsisçilərindən Azərbaycan Ziyalılar Birliyinin rəhbəri Eldəniz Quliyev deyib ki, yenilənmiş siyahıda 150 nəfərin adı var. Onlardan 70% dindardır və böyük hissəsi 2015-ci il Nardaran hadisələri ilə bağlı həbs olunub. Həmin hadisələrlə bağlı həbs olunanlar ümumilikdə 500 il həbs cəzası alıb. Bu ayın sonunda Dünya Azərbaycanlılarının Həmrəylik Günü və yeni illə əlaqədar əv sərəncamının olub-olmayacağı barədə müzakirələr açılıb. Bu sərəncamın imzalanacağını ehtimal edənlər də var, bunun əksini düşünənlər də. Hüquq müdafiəçisi Mirvari Qəhrəmanlı bildirir ki, əv sərəncamını vermə səlahiyyətlərinin ölkə prezidentinə məxsus olduğunu hər kəs bilir. Əv siyahlarını hazırlamaq, prezidentə çatdırmaq və bunun vacib olduğunu bildirmək lazımdır. Çünki prezidentin fəaliyyəti çox genişdir. Bunun üçün deyirəm ki, əfv olmasını xatırlatmaq lazımdır. Düşünürəm ki, dövlət imicimiz və bizə müsbətlərin gəlməsi üçün sərəncamın verilməsi çox vacibdir. Hər kəsə bəllidir ki, Avropa İttifaqı ilə saziş imzalanmalıdır. Orada da gündəmdə siyasi məhbuslar və digər məsələlər durur. Müxtəlif hesabatlarda da siyasi məhbuslar və digər bu kimi məsələlər əks olunur. Sətr 6 Avropada hər şey insan hüquqlarına yönəldirlər. Əfv olunması ilə bağlı əsas şəxs sayılan məmurlardan çox şey asılıdır. Bugün Milli Məclisin növbəti plenar iclası keçiriləcək. İclasda Cinayət Prosessual Məcəlləsinə, İnzibati Xətalar Məcəlləsinə, Mənzil Məcəlləsinə, Dövlət Borcu haqqında, İnzibati İcraat haqqında, Dövlət Qulluğu haqqında, İnsan Hüquqları haqqında, Qaçqınların və Məcburi Köçkünlərin statusu haqqında və digər bir sıra qanunlara əlavə və dəyişikliklər müzakirəyə çıxarılacaq. Ümumilikdə iclasın gündəliyinə 21 məsələ daxildir.